Külək, leysan və dolu Balakəndə bir sıra fəsadlar törədib. Təbii fəlakətin ən çox ziyan vurduğu isə Kortala kəndidir. Ətraflı sujetdən izləyək. Dünən axşam saatlarında Balakən rayonunun bir neçə kəndində güclü külək, dolu və yağış nəticəsində bəzi fəsadlar meydana çıxıb. Hazırda biz həmin fəsadların yarandığı kəndlərdən birindəyik. Bura Kortala kəndidir. Kortala kənd tam orta məktəbinin həyətidir. Gördüyünüz kimi külək burada o qədər güclü olub ki, belə iri gövdəli ağacları kökündən çıxararaq aşırıb. Bundan başqa kənd ərazisində fərdi yaşayış evlərinə, təsərrüfatlara da ciddi ziyan dəyib. Ötən gün axşam saatlarından başlayaraq yağışla müşahidə olunan güclü külək Balakən və Zaqatala rayonlarını cənginə alıb. Təbii fəlakət daha çox Balakən rayonunun Kortala və Meşə Şambol kəndlərində ciddi fəsadlar törədib. Fərdi yaşayış evlərinin dam örtüyünü yerə salıb, şəxsi təsərrüfatlara, bostan və əkin sahələrinə ciddi ziyan dəyib. Kəndlərin elektrik sistemi zərər görüb. Tufan, dolu, yağış. Yağırdı hamısı da. Hamısı eyni vaxtı deyəm, çölə çıxmaq da mümkün deyil. Çıxasan nəsə eləyəsən. İki baş mal almışdım, o da belə. Üstünü uçurub təmiz, ot batıqdır. Bir 600 pres var idi. O da batıq. Hadisə axşam üstü küləklə başladı, qasırğa gəldi. Külək, tufan, leysanla. Tövlənin üstünü üçün götürdü. Evin kirşasını qoparıbdı. Evə bütün ziyan dəyib, batıbdı. Toyuq cücəni qırıbdı. Ondan sonra bağda fındıq ağaçlarını qırıbdı, qoz ağaçlarını yıxıbdı, kökündən çıxardıbdı. Külək və yağış nəticəsində 56 fərdi yaşayış evinə ziyan dəyib. Hazırda Balakən rayon Fövqəladə Hallar Komissiyasının üzvləri və müvafiq qurum nümayəndələri əraziyə ezam olunub, ziyanın aradan qaldırılması istiqamətində işlər aparırlar. Tərəfimizdən komissiya şəklində bütün fərdi yaşayış evlərindən baxılmış, dəymiş ziyanlar müəyyənləşdirilmişdir. Hazırda komissiya tərəfindən 56 evdə dəymiş zərər müəyyənləşdirilmişdir ki, bununla bağlı da daxili imkanlar hesabına bəzi təsərrüfatlara tərəfimizdən köməklik göstərilmiş, müvafiq yardımlar edilmişdir. Qeyd edək ki, güclü külək səbəbindən Zaqatalanın Muxaq, Yuxarı Çardaqlar, Çobankol, Qımır, Bazar və Göyəm kəndlərini elektrik enerjisindən təmin edən xəttlərində də qəzalar baş verib. İlkin Piranov, Nuşabə Hidayətqızı, Space Xəbər, Balakən.